Bir neçə gün əvvəl Qarabağdakı münaqişənin diplomatik yolla həlli barədə danışmağın mənasız olduğunu deyən Ermənistanın başnaziri Nikol Paşinyan növbəti dəfə məğlub olduğunu boynuna alıb. O, bu dəfə xalqa müraciətində ölkəsinin Dağlıq Qarabağ məsələsində güzəştə getməyə hazır olduğunu deyib. Ermənistan Dağlıq Qarabağ münaqişəsinin nizamlanması üçün güzəştə hazırdır deyən Paşinyan biabırçı vəziyyətdə olduqlarını etiraf etməli olub. Biz qarşılıqlı güzəştlərə, hətta bizim üçün ağırlı olan güzəştlərə getməyə hazırıq. Qeyd edək ki, son günlər sosial şəbəkələrdə erməni hərbiçilərin narazılığını, acınacaqlı durumunu və fərarilini əks etdirən video görüntülər yayılır. Videolardan da aydın görünür ki, qarşı cəbhədə həm intizam, həm də təminat baxımından çox ciddi problemlər var.